Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram, bizi izlediğiniz. Tanınmış müğənni Nigar Cəmalın futbolcu kızı Jasmin yeni fotoları ilə gündəmə gəlib. İqaz bizim mediaya istinadən bildirir ki, Londonda yaşayan Jasmin kırmızı rəngli çimərlik geyimində çəkdirdiyi fotolarını sosial şəbəkə hesabında paylaşıb. Nigarın kızının Bakıda bağ evində lentə alınan fotoları izləyicilər tərəfindən maraqla qarşılanıb. Qeyd edək ki, Nigar Cəmalın Jasmindən başqa Səidə adlı qızı da var.